Alo. Alo. Hə, bir ağla danışa bilmədim. Yəni ətraflı bir də izah eləyə bilərsiniz? Yəni düşünürsünüz xanım, yəni siz xanımla qalacaqsınız? Yox, yox, xanımla qalacam. Yəni belə deyim də, açıq danışım da, yəni üzülürsən. Aha. Yəni qalacaq xanımla, yəni kirayəçi ilə də, yəni istəyir münasibətim olsun da, yəni bilirsiniz necə. Yəni siz bizlə qalasınız, yoxsa arada bir gəlib gedəsiniz? Aradan bir gəlib gedəcəm, aradan bir də, ayda 5-6 dəfə belə. Amma isə yəni ki, qiymətdə də, yəni qiyməti yəni başqa olacaqdır, yəni qiyməti aşağı olacaq. Hı. Yəni yoxsa ki, o həmin o kirayəçinin istəyən münasibətim olsun da, yəni belə deyim, yəni bilirsiniz də nəyə nəzərdə tuturam. Evlənmək istəyirsiniz? Yox, yox, evlənmək yox. Yəni, düz başa düşmürüz, yəni münasibətdə, yəni necə deyim, bir sevgi, yaxdı, bir yaxınlıq, yəni o mənada. Bəs adınız nədir? Mənim adım Ruslan. Ruslan. Pulsuz verəsiniz evi? Yox, yəni dedim də, yəni 200 manat olacaq belə. Aha. Zat şey olsa, yəni aramızda, yəni yaxın şey olsa, yəni daha istil yoxsa, əlbəttə ki, yəni o pulsuz, yəni sonra ikimiz biz başa qaladı, nədir ondan, yaxşı belə pulsuz. Ev hansı tərəfdədir? Ev, mən kristal bizdə. Şəklinizi ata bilərsiniz, baxın. Tamam, yaxşı, onu siz atın, mən də atam. Yaxşı, birinci siz atın, sonra mən atacam. Və ikimizin də şəklini ataram, görün hansınızı bəyəmirsiniz. Tamam, yaxşı, oldu. Oldu, sağ olun. Sağ olun.